Pomidor dedikdə ilk ağla ötürülən siqnal onun qırmızı rəngidir. Zaqatala rayon sakini Aydın Surxayevin bostanına gəldikdə isə bu fikirlərimiz alt üst oldu. Belə ki, bostanda qırmızı pomidorla yanaşı, narıncı, sarı, hətta qara pomidora da rast gəlmək mümkündür. Aydın Sulxayev ixtisasca aqronomdur. Yuxarı Tala kəndində yerləşən həyətində yüzlərlə bitki becərən Aydın dayını daha çox qeyri-adi güllər, meyvə və tərəvəzlər maraqlandırır. Bu bitkilərin bir qismi xarici ölkələrdən gətirilib. Digər hissəsini isə internetdən tanış olduğu təbiət sevərlər Aydın dayıya hədiyyə göndərib. Elə qara pomidorun toxumu da Ukraynalı şəxsdən gəlib. Bu qara pomidoru gətirdim, əkdim. Hal-hazırda az da olsa meyvələrim var. İnşallah gələcəkdə bunu daha da çoxaltma və el arasına yaymaq məqsədim var. Qoy hamı da olsun. Ukrayna Respublikasının Nikolayev şəhərində Aleksandr adında bir nəfərdən götürmüşəm. Təsərrüfatçı deyir ki, qeyri-adi görünən bu pomidor geni dəyişdirilmiş deyil. Seleksiya üsulu ilə əldə edilən ekoloji təmiz məhsuldur. Dadı isə adi pomidordan daha şirindir. Geni dəyişilən meyvələrin həm iyi, həm tamı, həm dadı, rəngi və özünün quruluşu dəyişilməlidir. Çünki ona başqa gen girib. Əgər öz genində qalmış olduğu üçün, onlar nə rəngini, nə iyini, nə qoxusunu da necə deyək, tamını dəyişməyəcək. Nəbatət bağını xatırladan bu kiçik ərazidə nə desən tapmaq mümkündür. İlin bu vaxtında çiyələk, qeyri-adi xiyar, çinkələmi, avokado bitkisi, kofe, gəlinci ağacı və daha nələr nələr. Yemiş armud, pepino. Elmi adı pepino, el arasında yemiş armud kimi. Bu belə balaca olur, boyu. Boyu olur 80-90 santima qədər. Təsərrüfatla 2 ildir məşğul olmasına baxmayaraq, Aydın dayı artıq 20-dən çox nadir bitki növünü Azərbaycana gətirərək yerli iqlim şəraitinə uyğunlaşdırıb. Həvəskar bağban gələcəkdə bu bitkiləri çoxaldaraq rayonun bağ və xiyabanlarında əkilməsi üçün hədiyyə etməyi düşünür. Gülgəz Mustafayeva, Vüsalə Cəyçiyeva, Bəşir Rəhimov, Zaqatala.